Amerikalı kongresmen bir neçə gün öncə bəyanat yayıb və bildirib ki, o kongresi yeni layihə təqdim edəcək. Bununla da Azərbaycanlı məmurların ABŞ-ə girişi qadağan olunacaq və onların bank hesabları dondurula bilər. Sizin bu məsələyə münasibətiniz necədir? Bilirsiniz, Amerikada hansısa bir kongresmenin bu fikri ifadə etməsi o demək deyil ki, deməli, bu məsələ deyilən kimi də həllini tapacaq. Bu, onun rəyindən keçən istək və arzudur. Azərbaycan dövləti artıq elə bir dərəcə və səviyyədə dünyaya söz sahibi kimi təqdim olunub ki, yəni bu günlərin bir kongresin istək və arzusu elə bilirəm ki, Amerika dövlətinin Azərbaycan Respublikasının prezidentinə istər seçki ərəfəsində göndərdiyi təbrik məktubu, istər bu Cümhuriyyət bayramı ilə bağlı olan Amerikanın Azərbaycana olan dəstəyi, eyni zamanda dünənlərin bizim ölkədə keçirilən qaz sərgisi ilə bağlı, enerji ehtiyatları ilə bağlı dünənlərin ölkəmizdə Amerika dövlətinin rəsmisinin iştirak etməsi və Azərbaycanın Amerikanın yaxın tərəfdaş dost ölkə olmasının dilə gətirməsi bu bizə əsas verir ki, Amerikada bir axmaq Orduxanyan kimi bir kongresmen, yəni o Azərbaycan vətəndaşı ki, var ki, gedib ölkədən kənarda ki, Azərbaycanlı əmi və dayısı, ata və babasının dəyərlərini yox, qərbin dəyərləri üzərində Azərbaycana anti Azərbaycan hərəkətləri edən bir kongresmen kimi mən dəyərləndirirəm. Çünki əgərlərin bir kongresmen ki, Azərbaycan məmurlarına, Azərbaycan dövlətində məmurlara qarşı bu sanksiyanın həyata keçirilməsi, dilə gətirilməsi, bu da ölkədə dar və cılız düşüncəli insanların bir balaca təşviq edilməsinə yönəlir. Yəni, axmaq adamlar bir Amerikadakı kongresmenin dediyi sözü üstün tutub, dövlətin bu dərəcədə gördüyü dövlət əhəmiyyətli, dünya əhəmiyyətli işlərini kölgədə qoymaq istəyir. Hətta mənə elə gəlir ki, bunlar hamısı əfsanə bir şeylərdir. Elə ortalığı qarışdırmaq üçün Azərbaycanda savaddan kənar, Avropadan idarə olunan qüvvələrə bir təsəlli kimi bir mən fikir qəbul edirəm bunun. Düşünürsünüz ki, bu qərar qəbul olunmayacaq? Bilirsiniz, yenə də deyirəm sənə, o qərarın qəbul olması mənə elə gəlir ki, bunlar bir dövlət rəsmisi, dövlət orqanı tərəfindən verilən deyil, bir kongresmendir, şərt olaraq. Bizdə də parlamentdə, məsəl üçün, Hadır Acəbli bir fikir səsləndirir, digər deputat bir fikir səsləndirir ki, uşaq pulu ilə bağlı dövlət onlara sifariş vermir ki, uşaqları doğsun və dövlət ona pul versin. Görün, məntiqsiz bir fikirlərdir. O da bir, yəni, Amerikada da belə bir məntiqsiz fikir söyləyənlər var da. Yəni, tutduqları vəzifə onların nüfuzundan istifadə edib və ağzına gələni danışırlar. Ancaq mənə elə ki, Azərbaycan dövləti özü, öz məmurlarının haqqında və taliyyə haqqında cənab prezident çox gözəl düşünəcək, özə humanist şəkildə düşünəcək. İndi mən sizə bir söz deyim. Azərbaycan məmurları deyəndə, baxın, görün, Azərbaycan bu illər ərzində 93-cü ildən 2018-ci ilə qədər 25 il vaxtı. Bu ölkənin qurulmasında, bu ölkənin gözəlləşməsində, bu ölkədə gedən bütün dövlət layihələrində elə bu məmurların xidməti var. İndi içərisində bir neçə dırnaq arası məmur ki var, müəyyən iş adamlarına problem yaradıblar, şəxsi mənfəətləri üçün müəyyən işlər görüblər, qanun pozuntusu. Onu da yəqin ki, görürsünüz, günü-gündən Azərbaycanda yeni təyinatlar onu göstərir ki, artıq Azərbaycan dövləti özü-öz daxilindəki müəyyən kadr islahatlarını elə bir şəkildə, milli şəkildə, ictimaiyyətin qəbul elədiyi şəkildə, cəmiyyətin xoşuna gələn şəkildə elə bir həyata keçirir ki, ta Amerikadakı kongresmenə, mangresmenə ehtiyac yoxdur. Bir də ki, mən yenə də deyirəm, artıq dünya birləşib. Yəni, Amerika o demək deyil ki, deməli, istədiyi bir formada, istədiyi dövlətə təzyiq eləyə bilər. Çünki cəmiyyət inkişaf eləyir, bizim artıq dövlətimiz nüfuzlu dövlətdir. Görün, dünyanın o aparıcı dövlətləri yoxdur ki, onlarla onların müəyyən
enerji resursları barədə, təhlükəsizlik barəsində dövlətin kontraktı, dövlətin sənədi olmasın. Mənə elə gəlir ki, dövlətçilik ənənəsini qavramayan insanlar bu kimi hər bir xəbərə reaksiya verərək və özlərini bir vətənpərvər kimi göstərmək istəyirlər. Mən inanmıram, olsa da onun heç bir əhəmiyyəti yoxdur. Güya ki, Ramzan Qadırov Amerikaya getmir, dünya dağılmır ki. Bizim də bir məmur getməz, iki məmur getməz. Sanki məsələsi bir neçə il öncə də gündəmə gəlmişdi və bir deputatımız bildirmişdi ki, biz də ABŞ-a qarşı sanksiya tətbiq edək. Sizcə bu məsələ yerinə gündəmə gəlmə bilər? Bilirsiniz, mən yenə də deyirəm. Əlbəttə ki, hansı deputat onu deyibsə, mən də qəbul edirəm. Yəni, indi biz də, yəqin ki, biz Azərbaycan ictimaiyyəti olaraq, Azərbaycanda vətəndaş cəmiyyəti olaraq, yəqin ki, biz də burada yaşayan amerikanlara Amerikadakı o deyilən fikirlərin yanlışlığı üçün onları ictimai qınaq eləməliyik. Biz hər bir görüşlərimizdə, hər bir xarici qonaqlarla görüşlərimizdə ölkəmizin inkişafını, tərəqqisini, ölkəmizin sabitliyini və inkişafını elə bir səviyyədə çatdırmalıyıq ki, onlar da o fikirləri söyləməsinlər. Elə onları o fikirlərə söylətdirən bizim özümüzün bir öz səhv addımlarımızdır. Əgər ərim, büyünlərim öz millətimizdən olan, öz xalqımızda olan bir neçə ünsür və axmaq orada Azərbaycan dövlətinin bu gözəlliyinə göz yumub bunun əleyhinə təbliğ edirsə, o da bir konqresmin də bir əmin o Azərbaycanımızın bir tayıdır da. Aşbada Səməd Seyidovə qarşı sanksiya tətbiq olundu. Sizin bu məsələyə münasibətiniz necədir? Sizcə bu da haqsız bir qərar idi mi? Bilirsin, mən ümumiyyətlə xoşlayıram ki, mən kiminsə fikrinə, kiminsə bir xarakterinə uyğun danışmaq istəmirəm. Mən öz bildiklərimi danışmaq istəmirəm. Mən Səməd müəllimə yaxşı tanıyıram. Hətta onunla Türkiyə Universitetinin rektoru ilə mən onun qəbulunda da olmuşam. Bilirsiniz, mən dəfələrlə demişəm ki, bizim Aşpanın hərəkətindən qabaq bizim ən böyük qüsurumuz diaspora fəaliyyətindəki buraxdığımız nöqsanlardır. Biz xaricdə yaşayan tələbələrimiz, biz xaricdə yaşayan bizim vaxtında uzun illər bundan öncə gedib orada oxuyub təhsil alıb qalanlar, xarici vətəndaşlar, Rusiyada yaşayan vətəndaşlarımızın hər birini Azərbaycan mənafiyinə xidmət etmək üçün onları təşviq və təşrif eləmədik. Və biz o boşluğu yaratdıq ki, ondan da ünsürlər istifadə elədi. Bax, bugünkü dediyim o Aşpadakı qeyri-qanunu qərarın çıxarılması və eyni zamanda və kongresmenin bu cür bəyanatını gətirib çıxartdıq. Biz özümüz gərək öz millətimizin övladlarından istifadə edib Azərbaycanımızın təbliğatı ilə məşğul olaq və eyni zamanda onları da orada elə bir formada dəstəkləməliyik ki, onlar həmişə ətrafındakı olan xaricilərə Azərbaycanın gözəlliyini sübut etsinlər. Yoxsa ki, onlar narazı olanda əlbəttə ki, bütün gözəlləri görməyib, olmayan çirkinlikləri gündəmə gətirəcəklər. Sizin günahkar kimdir? Xaricdə olan soydaşlarımız bu qədər narazıçılıq edir. Günahkar artıq cəzasını alıb, bilirsiniz ki, Diaspora Komitəsinin sədri dəyişdirildi. Bax, elə günahkarın biri odur. İkincisi də ki, bizim milli bir qüsurumuz olan, özümüzdən güclü insanı, özümüzdən bacarıqlı insanı şər böhtan ataraq gücsüz göstərib, zəif bəndimizi güclü göstərməkdir. Bu da bizim necə ki, futbol komandasında komanda oyunumuz alınmayan kimi hər özü qol vurmaq istəyir. Mənə gəlir ki, bu da qüsurumuzdur. Aşpa ilə bağlı isə, mən yenə deyirəm, bilirsiniz, bu məsələləri çox gündəmə qaldırmaq, gündəmə gətirmək adam biraz cılızlaşır. Bilirsiniz, dünyanın hər bir yerində həmişə qonağı olan diqqət və hörmət olub. Ən azından mənim özüm əslən Zəngəzurdanam. Zəngəzurda qonaqpərvərliyin beşiyi orada qoyulub. Yəni, bizlərdə qonaq üçün yorğan, qonaq üçün döşək, qonaq üçün yastıq, qonağın payı, qonağın qəndi. Yəni, bu bizim bir milli bəşəri dəyərlərimizdir ki, biz qonaqpərvər, multikultural, tolerant bir xalqıq. Tarixən də belə olmuşuq. Bugün əlbəttə ki, hansısa qonağa
Azərbaycanın gözəl məhsullarından bir brend içkilərindən, ikrasından nəyisə qonağı qoymaqla bunu gündəmə gətirib rüşvət həddinə gətirmək tərbiyəsizlikdir. Mənim özümün də Moskvadan istənilən qonağım gələndə biz buradan hədiyələr alırıq. Və bizim özümüz də xaricə gedəndə simvolik bizə hədiyələr qoyulur. Məsəl üçün biz Başqırdıstana getmişdik, orada gözəl bal var. Bizə gözəl bal qoymuşlar. Deməli, biz rüşvət almadıq ki. Mənə elə gəlir ki, dövlət siyasətini və bütövlükdə bu 10 milyon əhalinin sabitliyini, əminamanlığını qiymətləndirməmək bir vicdansızlıqdır. Yəni, baxın, Azərbaycanda gündə 90-91-92-ci ildə görün nələr baş verirdi. Hərc-mərclik, anarxiya, xaos, heç bir dünya ölkələri bizi tanımırdı. Ən azından özümüzün prezidentimiz seçdiyimiz Elçi bəyə olan onun ətrafındakı insanların münasibətlərinin kör təbii olması, primitiv olması, ən azından prezident adının mükəmməlliyini, onun toxunmazlığını dərk eləməyən insanların vəzifədə olması gətirdi, bizi bu vəziyyətə saldı. Ancaq şükürlər olsun ki, 93-cü ildə Azərbaycan xalqı dərk elədi ki, burada dövlət xadimi, dövlət adamı lazımdır. Dövlətçiliyi dərk eləyən ilahi bir güclü, qüdrətli bir insan lazımdır. Görürsən, xalq da öz seçimini elədi. Ulanlərə üst tutdu, Ulanlərdə vətəndaş qarşı durmasından, müharibəsindən, vətəndaş cəmiyyətinə qədər inkişaf elətdirdi. Bütün dünyada kontraktlar bağlandı, dünya bizi tanıdı. Bilirsiniz, bax, adama deyərlər ki, bu 25 il yaşayıb gəldiyimiz bu dövr ərzində, bizim yediyimiz, içdiyimiz, xərclədiyimiz, uduğumuz hava, bütün hamısı bu ölkədə yaradılan ictimai-siyasi sabitliyin hesabınadır. İnsanlar, görürsən, zəlzələ olanda heç övladların da hayında olurlar, canların hayında olurlar. Bunlar baxmırlar ki, bütün qonşu dövlətlərdə, ölkələrdə gedən proseslər, gedən haqsızlıqlar, gedən insan hüquqlarının, azadlıqlarının pozulması, insanlığa qarşı bu cür soyqırımlar, baxın görün, bu yaxınlarda nələr baş verdi, nələr insanları kütləvi qətlə yetirmək. Və bu kimi acınacaqlı və faciələrdən uzaq olan bir xalqın övladı razı olmalıdır. Narazı olan insan həyatı boyu narazı olacaq. O insanlar Allaha da üsyan edirlər. O insanlar öz valideynlərinə də üsyan edirlər. O kongresmenlərin özləri də bax, həmin o bizdəki olan üsyankar, Allaha, valideynə üsyan eləyən, tərbiyəsiz, əxlaqsız bir küçədən gəlmiş bir kongresmendir. Çünki o dünyanı dərk eləsə bilər ki, belə saxta, cılı hisslərlə gündəmə gəlmək olmaz. Ancaq yenə də Aşbanın verdiyi qərar Səməd Seyidova qarşı mən pis deyirəm, çox haqsız qərardır və eyni zamanda bu da yenə hansısa bir formada Azərbaycanda dediyim kimi o cılı hisslərlə, bəsit düşüncələrlə yaşayan, bugünkü gözəllikləri görməyib, keçmişdəki pisliklərə qayıtmaq istəyən qüvvələrə xidmət edir.